Bu gün videoya baxıram. Hamımızın tanıdığı bir YouTube kanalda bir 30 yaşında oğlandır. Deyir ki, iki uşağım var. Çörək tapa bilmirəm. Bir, bir pis yerdə yaşayıram. Hansı kimsə gətirib mənə verməşikli veririb, qayınadımışəm, uşaqlarımı yedizdirdim. 30 yaşım var, özüm də ki, deyir məcburi köçkünəm. Mən bir o evə qalsın, bunun o bərməşir o evə qalsın. Kim kimə düşür bu qaçqın adı? kimə düşür. Kimə biz qaçqın deyib hörmət eləməliyik? Ba başı salın məni, mən başa düşə bilmirəm. Ola bilər mən nəsin məyə çatmır. Həqiqətən düz deyirəm, yalan danışmıram. 30 yaşında qaçqınım olar. Bizim torpaqlarımız işğal altında bir 30 ildir işğal altındadır, 25 ildir işğal altındadır. Bunun da bir 30 yaşı var. Bu balaca bir uşaq ola da bunu gətiriblər Bakıya, Süqayta, Nəşəm buralara kösürdüblər oradan gəliblər. Bunun 5 yaşı, 6 yaşında. Bu böyüyü bu tərəfdə. Ona qaçqın adı düşürmürəm yo bu 30 yaşında oğlana qaçqın adı düşürmürəm. Düşürür axı. Mən mənim sabrajim, mənim başa düşməyimlə bu 30 yaşında, 35 yaşında insanlara düşmür bu qaçqın adı. Onun atasına düşər, onun anasına, valideyninə düşər ki, görməcə bu roblar uşaqların götürüb qaçıblar. Bir də ki, bir də ki. Bizim bu Xalqımızda Azərbaycan xalqında tək azəri millətində yox, Azərbaycan xalqındır. Belə bir anlaş var ki, qaçqındır da, qaçqındır. Əvvəl bunlar utanara-utanə deyirdilər qaçqınam. Sonra indi fəxrlə deyirlər, hə, mən qaçqınam, mən qaçqınam. Mahnıca da qoyurlar özlərinə, mahnı da yaradıblar, mən qaçqınam, mən qaçqınam fəxrlə. O qaçaqanlar var idi, o məcburi qaçaqanlar. Onların nə şey yaşı olublar o qaçaqanların? Nə tə yaşında qaçmalısan ki, əgər Allah eləməmiş bir bədbəxtlik üz versə, işğal düşmən üstünə gəlir. Hansı yaşındə insanlar qaçqın kimi qaça bilərlər? Belə baxanda. İndi mən millətimlə, xalqımla söyüşürəm ha. Tutaq ki, 25 yaşı var, cavan adamdır, lap ailəsi də var, 25, 30 yaşında adamdır, oğlan küçxeylağıdır. Düşmən üstünə gəlir. Ordu silah halında durub qabağında ordunun düşməninin qarşısında. Bu da ailəsini, uşağını götürüb çıxır gedir. Olaq qaçqın deyirik biz. İndi onlar gələblər Azərbaycanın bütün regionlarını götürüblər. Hələ östlər fəxrəndilər ki, biz qaçqınıb. Birincisi heç kim açıq aydın bunlara demədi ki, indi orada burda deyirdilər çayxanada belə oturub aramızda deyirdilər, deyir, bunlara bax bu boydakı kişiyə bax durub adın qaçqın qoyub utanmır da. 25 yaşında 30 yaşındasan. 18 yaşında uşaqlar əlində avtomat durmuşdular. Erməni qabağında sən isə 30 yaşında durdun, qoşdun, gəldin. O uşağın anası yox idi, o uşağın bacısı yox idi. O əlində saldatdıra 18 yaşında oğlanın anası, atası yox idi və ya. Hə, başqa planetdən gəlmişdi o. Sən isə uşaqların əzizdir, sən yoldaşın əzizdir. Onları atıb gedə bilmədin müharibiyə, amma bu uşağın atası, anası əziz deyil də buna. Bu uşaq anası üçün, atası üçün əzizdir idi. 18 yaşında, 20 yaşında uşaqlar əllərində atəmlə Ermənin qışın ordusunun qabağında durdu. Erməniyəruşun ordusunun qabağında durmuşdular. Hə? Nə üçün biz bunlara tənqidlə yanaşmadıq bu qaçqınlara? Niyə? İndi də gəliblər elə ağzı dolu danışır, mən qaçqınam, mənə üç pul vermisən. Mən qaçqınam, mən niyə ev vermisən? Mən qaçqınam, mənə niyə belə eləmsən? İlham Əliyev də götürüb bunlara kətlər düzəldir, verir, evlər verir bunlara. Ə evet. A o, o hansı yaşındır insanlardı ki o? Qaçqınlara olaraq ev verirü biz. Bu 30 il ərzində onların neçə yaş olmalıdı o qaçqınların, həqiqi qaçqınların? Bir 45 yaşında adam qaçar da, yaşlı adam qaçar, 45 yaşında hara gedib müharibə edəcək? 45, 50 yaşında. Üstündən də 25 il keçib. İndi bunların 70-80 yaşı var. Onlara ev verli. Evlərə verilir? Yoxsa bu cavan-cavan uşaqlar hansı ki, atası qaçıb, babası qaçıb, indi onlara ev verilir? Mən başa düşmürəm, bu kimə bu ev verilir? Qaçqınlara, bu ö, köçkünlərə, məcburi köçkünlərə deyir ev verir. Kimə verir? Onların nəvələrinə verinlər? Hə? hə, nə qədər düzdür bu? Bu 25 yaşında, 30 yaşında oğlan deyir ki, mən qaçqın ailəsiyəm, mənə ev düşür, mənə nə bilim nə düşür. Sən nə hardan qaçqınsan, səni 5 yaşlı, 3 yaşlı olanda gətiribləsə bu tərəfə. Sən də bizi kimi böyümüsən də burada. Sənə hansı qranatlar düşməlidik ki? Yo, buna hansı qranat düşməldi axı. Bu da bizim kimi böyüyüb də indi Sumqayıtda böyüyüb, Bakıda böyüyüb, Şəkidə böyüyüb, ə, Əminəmanlıqda böyüyüb də, müharibədə böyüməyib ki bu uşaq. Sən kimi mənim kimi böyüyüb də bu da. Ha, hə? biz o zamanadan deyilir tutaq ki. O nə qaçqın ailəsidir ki o? O deyir mən qaçqınam, mən məcburi köçürükəm. Sən məcburi köçürükünsə, sən 30 yaşın var. Sən burada böyümüsən. Çağın valideynlərin düşər. Iı, o mə, məcburi köçkünlərə. Elədirmi? Bir də mən sual verim, bir az zəhmət olmasa kim bilir cavab versin. İndi bir dəqiqə o məcburi köçkünlərə ev verirlər ha. Evlər verilir. O həmin o ailələrə ki ev verilir. O ailələrin neçə yaşı var ki? 70 yaşında kişilərə verilir, 80-ci yaşda kişilərə verilirmi? Yoxsa onların nəvələrinə verilir? Bax bunu mən bilmək istərdim. Xaş edirəm aşağıdan yazarsınız ki bu evlər, bu grantlar kimlərə verilir? O qaçqınlara mı verilir, hansı kimdir? O vaxtı 40 yaşında qaçıb, əl, 30 il keçib, üstünə 70 yaşları var. Və yaxud onların nəvələrinə, cavan-cavan ailələrə, hansı ki, güyobların babaları, ataları qaçıb ə, köçkün olub